forması var ya. Evime taba salan, evime taba düşür. Sizin için ayrı bir hayvan kesmiş ama. Könlüm kesir Qarabağdan, Cahpo dağdan, Cahpo dağdan. Bizi toylarınızda görmeyi istiyorsanızsa 051-319-21-82 mobil nömrəsiyle əlaqə saxlayın. Hər həftənin bazar günü saat 20:30-da Azad Əlizadənin təqdimatında toyumuz olacaq. Bir ağızdan deyək, Allah mübarək eləsin. Verilişin sponsoru Şərq Qızıl Bazarı.